Salam, inisiyativdə xoş gördük. 10 dekabr bu saat olan xəbər buraxılışını təqdim edirik. Türk Ağsaqqalları Birliği Tayyibin Türkiyə görüşləri davam edir. Tayyibin Təşkilat Komitəsinin üzvləri, icra aparatının təmsilçiləri və nümayəndə heyətinin tərkibində olan Yeni Azərbaycan Partiyası İdarə Heyətinin üzvləri, millət vəkilləri Hikmət Baboğlu və Elşad Mirbəşiroğlu İğdır valisi Hüseyn Engin Sarı İbrahim ilə görüşüblər. Görüşdə İğdır valisi Tayyibin təşkilatçılığı ilə bu şəhərdə Türkiyə-Azərbaycan arasında əlaqələrin inkişafında Heydər Əliyevin rolu mövzusunda konfrans keçirilməsini yüksək qiymətləndirdiyini qeyd edərək, bu kimi səfərlərin iki qardaş ölkə arasında münasibətlərin inkişafına töhfə verəcəyinə əmin olduğunu vurğulayıb. Tayyibin Təşkilat Komitəsinin sədri Sübeyif İmanverdiyev təmsil etdiyi təşkilatın fəaliyyət istiqamətləri, qarşıdakı planları barədə valiyə ətraflı məlumat verib. Sübeyif İmanverdiyev türk dilli ölkələr arasında əlaqələrin inkişafına töhfə vermək üçün bu prosesdə türk ağsaqqalları, elm, mədəniyyət adamları, nüfuzlu ictimaiyyət nümayəndələrinin fəal iştirakını təmin etmək istiqamətində Tayyibin müxtəlif layihələr icra edəcəyini bildirib. YAP İdarə Heyətinin üzvləri Millət vəkilləri Hikmət Baboğlu və Elşad Mirbəşiroğlu da öz növbəsində Türkiyə-Azərbaycan əlaqələrinin daim inkişafda olmasını təmin edən əsas amil kimi iki dövlət başçısı Rəcəb Tayyib Ərdoğan və İlham Əliyev arasında mövcud olan dostluq və qardaşlıq münasibətlərini göstəriblər və bildiriblər ki, iki ölkə arasındakı münasibətlərin inkişafına xidmət edən bu yöndə ictimaiyyətdən gələn bütün təşəbbüslər dəstəklənməlidir. Tayyibin icra aparatının rəhbəri Nicat Dağlar İğdır valisinə təşkilatın təsisçisi Misiya Media qrupunun rəhbəri Ramin Əhmədovun salamlarını da çatdırıb, bundan sonra da İğdırda Tayyib xətti ilə müxtəlif tədbirlər keçiriləcəyini bildirib. Bugün Moskva şəhərində Azərbaycan, Türkiyə, İran, Ermənistan və Rusiyanın iştirakı ilə 3+2 formatında regional platformanın ilk toplantısı keçiriləcək. İclasa 5 ölkənin xarici işlər nazirlərinin müavinləri qatılacaq. Toplantıda Azərbaycanın xarici işlər nazirinin müavini Xələf Xələfov, Türkiyənin xarici işlər nazirinin müavini Sədat Önal, Rusiyanın isə xarici işlər başçısının müavini Andrey Rudenko təmsil edəcək. Danışıqların 3+3 formatında keçirilməsi təklif olunurdu, amma Gürcüstan Moskva toplantısında iştirakdan imtina edib. Xatırladaq ki, Azərbaycan, Ermənistan, Gürcüstan, Rusiya, Türkiyə və İranın daxil olduğu 6 ölkədən ibarət əməkdaşlıq platformanın yaradılması ideyasını Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan və Azərbaycan Prezidenti İlham Əliyev irəli sürüb. Yaxın gələcəkdə Tehranın nüvə proqramı ilə bağlı aparılan diplomatik danışıqlar uğursuz olarsa, ABŞ hökuməti İranın gəlir mənbələrini məhdudlaşdırmağa yönəlmiş yeni tədbirlər görəcək. Bunu Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin sözcüsü Jen Psaki Vaşinqtonda keçirilən brifingdə deyib. Biz hesab edirik ki, diplomatiya nüvə böhranından qaçmağın ən yaxşı yoludur. Bununla belə İranın nüvə proqramındakı hazırki irəliləyişləri nəzərə alaraq prezident öz köməkçilərinə diplomatiyanın nəticə verməyəcəyi təqdirdə başqa variantlara keçməli olacağımız ehtimalına hazırlaşmağı tapşırıb. Nəticədə bizim İranın gəlir gətirən sektorlarına əlavə məhdudiyyətlər tətbiq etmək üçün növbəti tədbirlər görməkdən başqa çarəmiz qalmayacaq, deyə o qeyd edib. Ağ evin sözçüsü əlavə təfərrüatları açıqlamaqdan imtina edib. Onun sözlərinə görə, Amerika Birləşmiş Ştatları Maliyyə Nazirliyinin rəsmiləri hökumət və biznes nümayəndələri ilə məsləhətləşmələr aparmaq üçün gələn həftə Birləşmiş Ərəb Əmirliklərinə səfər etmək niyyətindədirlər. Görüşlər zamanı İranın ticarət əlaqələrinin müzakirəsi planlaşdırılır. Rusiya heç vaxt başqa dövlətlərin düşməninə çevrilməyib. Bunu Rusiya Federasiyasının prezidenti Vladimir Putin deyib. Rusiya ümumiyyətlə dünyanın heç bir hissəsi ilə düşmənçilik etməyib. Dünyanın müəyyən hissəsi bizi özlərinə rəqib hesab edir. Biz strateji institusional sənədlərimizdə kimisə düşmən elan etdiyimizi yazmışıq mı? Xeyr, bizi elan edirlər, deyə o qeyd edib. Cəbrayıl rayon polis şöbəsinin əməkdaşları tərəfindən rayon ərazisində nəzarət profilaktiki tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qurumundan verilən məlumata görə, rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər nəticəsində Cocuq Mərcanlı kəndi ərazisindəki nəzarət postunda Şagman markalı nəqliyyat vasitəsinə saxla işarəsi verilib. Nəzarət qaydasına uyğun olaraq nəqliyyat vasitəsinə baxış keçirilib və yük yerindən 10 tona yaxın metal qalıqları aşkar edilib. Faktla əlaqədar Kəlbəcər rayon sakini Qərib Bayramlı və Füzuli rayon sakini Namiq Səfərli saxlanılıblar. Məhkəmənin qərarı ilə Qərib Bayramov 10, Namizim Səfərli 8 sutka müddətinə inzibati qaydada həbs ediliblər.
Səbail rayonunda bıçaqlanma hadisəsi baş verib. APA xəbər verir ki, hadisə Xaqani bağı, Malakan bağı ərazisində qeydə alınıb. 2002-ci il təvəllüdlü Cavadov Ülvi Cavidoğlu park ərazisində dava zamanı bıçaqlanıb. Yaralı, ağır vəziyyətdə bir sayılı kliniki tibbi mərkəzə yerləşdirilib. Azərbaycanda ən son delta ştamı aşkarlanıb. Bütün dünyada olduğu kimi burada da insanlar həmin ştamdan əziyyət çəkir. Hələlik Azərbaycanda omikron ştamına rast gəlinməyib. Reportun Qərb bürosu xəbər verir ki, bunu Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəsi və ofis rəhbəri Hande Harmançı deyib. Gəncədə səfərdə olan üst rəsmisi xatırladıb ki, yeni ştam Azərbaycanda hələ aşkarlanmasa da, bu omikron variantının burada olmayacağı anlamına gəlməməlidir. Çünki dünyanın hər yerində delta ştamı aşkarlananda bunun Azərbaycanda yayılıb yayılmayacağı soruşulanda təbii ki yayılacağını demişdim. Bu fikrim omikron ştamına da aiddir. Çünki yeni ştam bütün ölkələrdə aşkarlanır. Bunun üçün təlaşa düşməyə ehtiyac yoxdur. İndiyənə dək istifadə olunan vaksinlərin hamısı yeni ştama qarşı effektivdir. Tələb olunan qoruyucu tədbirlərin hamısı omikrondan qoruyur. Sadəcə özümüzü və sevdiklərimizi qorumaq üçün qoruyucu tədbirlərə ciddi əməl etmək mütləqdir. Bu saatda olan xəbər buraxılışını təqdim etdik. Gözünüzdən müğayət olun. Görüşlərik.